Paris hafta şovu Fransa istihsalçılarının benefisi için ideal yerdir. Qeyd etmək lazımdır ki, onlar bu üstünlükdən 100% yararlanırlar. Media nümayəndələri sərgidən kənarda da sərbəst buraxılmır. Məsələn, Renault jurnalistləri Paris'dan 30 km məsafədə yerləşən Qiyankurdakı texniki mərkəzinə dəvət etdi. Misir piramidalarına bənzəyən beton bina və nəhəng Renault emblemi bizə harada olduğumuzdan dərhal xəbər verir. Renault Texnologiya Mərkəzi 1998-ci ildə inşa oldu. Bura məşhur Fransa istehsalçısının beynidir. Bütün layihələr buradan başlanır. Bütün seriya modelləri burada yaranır. Təəssüf ki, mərkəzin daxili hissələrində çəkiliş aparmaq qadağandır. Amma hər halda burada baş verənlər barədə bacardıqca dolğun məlumat verməyə çalışacaq. Bəli, çəkilişə icazə yoxdur, çünki 1998-ci ildən başlayaraq istehsalçının bütün modelləri burada doğulur. Bu mərkəzin divarlarında mühəndislər, dizaynerlər, test pilotlar, marketoloqlar, 12 min mütəxəssis rəqiblərin avtomobillərini buraya gətirib son vintinə qədər sökür, virtual modellər layihələşdirir, prototiplər yaradır, onları sınaqdan çıxarır, seriya modellərinə start verir. Burada ilk baxışdan qəribə görünən emalatxanalar da var. Məsələn, bir xanım qədim Hindistanın məişət əşyalarını öyrənir ki, onların ergonomikasından bəlkə müasir avtomobildə istifadə etmək mümkün olsun. Maraqlıdır ki, hələ 1980-ci ildə Renault'un 50'ye yaxın texniki mərkəzi müxtəlif yerlərə səpələnmişdi. Onların arasındakı əlaqə vaxt tələb edirdi. Bir modelin hazırlanmasına 60 ay gedirdi. Buna görə vahid Technocenter inşa olundu. Bu mərkəz artıq 22 yeni Renault modelinə start verib. Technocenter'dan sonra bizi Renault'un tarixini əks etdirən səyyar muzeyə dəvət etdilər. Əvvəl ənənəvi olaraq kinoya tamaşa etdi. Bu kolleksiyanın unikallığı ondadır ki, adi muzey deyil. Yəni burada avtomobillərə baxmaq üçün tamaşaçıları gözləmirlər. Əksinə, bu avtomobilləri götürüb ekspozisiyalar qururlar və yollanırlar tamaşaçılara. Burada heç də cansız maketlər sərgilənməyib. İstənilən qədim eksponat, necə deyərlər, polaborotdan xoda düşür və boksları tərk etməyə hazır olur. Maraqlıdır ki, bu avtomobili 1898-ci ildə kiçik bir emalatxanada Louis Renault özü işləyib, hazırlayıb. Və həmin axşam da bir kafedə o mərd gəlib ki, bu avtomobil Parisin ən yüksək məhəlləsinə dırmaşa biləcək. Və bu mərci udur. Bundan sonra artıq 13 avtomobili sifariş alır. Bu avtomobilin Parisin yüksək məhəlləsinə dırmaşması transmissiya aləmində bir inqilaba səbəb olur. Ən maraqlısı isə odur ki, bu avtomobilin əsli deyil, surətidir. Əsli avtomobillər isə buradadır. Bu isə Renault'un klasik limuzinidir, Stella. Daha doğrusu Ren Stella 1929-cu ildə buraxılmışdı və Renault'un ən iri avtomobili idi. Lüks klas modelinin 8 silindirli motoru var idi. Bu avtomobil isə Renault'un ilk kupelərindən biridir. Burada bir maraqlı yer var. Bu yerə qaynananın yeri deyirlər. 1907-ci ildə bu avtomobili Renault özəl olaraq Rusiya çar ailəsi üçün istehsal edib. Bu avtomobil də Renault üçün olduqca tarixi avtomobildir. Birincisi, bu avtomobil rekordçudur. Yəni, bu avtomobildən 8 milyon ədəd satılıb. Yəni, tarixdə Ford T, Volkswagen Beetle kimi modellər var. Onların arxasından 3-cü yerdə bu avtomobil tutur. Yəni, 8 milyon ədəd məhz bu model istehsal olunub. Çox maraqlıdır ki, avtomobilin tarixi ənənəsini nəzərə alaraq, məhz Cenevrə avtosalonunda avtomobili göstərmək xahişi olunub. Amma stenddə yer az olduğundan, zarafatça deyiblər ki, avtomobilin yarısını da nümayiş etdirə bilərsiniz. Və buna görə də avtomobili doğrudan da bu əməliyyatxanada tən yarıdan bölüb həmin stenddə göstəriblər. Renault fəaliyyətə başladığı ilk illərdən avtomobil idmanına çox böyük maraq göstərib. 1950-ci ildə isə özəl olaraq idman avtomobilləri şöbəsi yaradıldı. Renault ilə bu gün də avtomobil idmanı ilə sıx əməkdaşlıq edir. Formula 1-də də bu gün Renault var. Beləliklə, biz Renault tarixinə qısa səyahət edərək mərkəzi tərk edirik, lakin əvvəlcə fransız mətbəxindən dadmalıyıq. Burada bir məcazi məna da var. Renault'un Qiyankurda yerləşən texniki mərkəzi özü bir mətbəxdir, avtomobil mətbəxi. Lakin bu mətbəxin reseptlərini onlar sirr olaraq saxlayırlar.